Davam edək, icbari tibbi sığortanın tətbiq olunacağı rayonlarda lazımi işlər gördük. Bu sistemin tətbiq olunacağı rayonların xəstəxanaları artıq vətəndaşların qeydiyyatını aparmağa hazırdır. Qeyd edək ki, gələn ildən icbari tibbi sığorta ölkə üzrə mərhələli şəkildə həyata keçiriləcək. Ağsu, Göyçay və Zərdab rayon mərkəzi xəstəxanaları gələn il yanvarın 1-dən icbari tibbi sığortanın tətbiqinə hazırdır. Hər iki xəstəxanadan verilən məlumata görə, işçi qrupu bununla əlaqədar lazımi işlər görüb. Xəstəxanaların əməkdaşları icbari tibbi sığortanın tətbiqi ilə bağlı təlimlərə cəlb olunurlar. Artıq ikinci aydır ki, sığorta agentliyinin tövsiyələrinə uyğun olaraq xəstəxanamızda bütün tibbi qeydiyyat növləri aparılır. Xırda tamamlama işləri qalmaqla, demək olar ki, biz sığorta agentliyini verdiyi bütün tapşırıqları əməl etmişik. Xəstəxanaya müraciət edən zaman şəxsiyyət vəsiqələri ilə bizlərə müraciət etsinlər ki, qeydiyyat aparılsın. Laboratoriyanın bütün giriş və çıxış qapıları bağlanmışdır və eyni zamanda qan alma otağı yaradılmışdır. Uşaq poliklinikası və poliklinikanın nəzdində ailə sağlamlıq mərkəzi yaradılmışdır. Qeydiyyatçılar, kompüter operatorları və bütün şəxsi heyət İcbari tibbi sığortanın tətbiqi ilə əlaqədar təlimatlandırılmışdır. Xəstəxana optik kabel xətti ilə təmin edilmiş, bütün şöbələrə kompüterlər verilmiş və qeydiyyat sistemi tam olaraq fəaliyyətə başlamışdır. Təcili yardım şöbəsində sarı, yaşıl, qırmızı sahələr təşkil olunmuşdur. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin departament rəhbəri Vüqar Qurbanovun sözlərinə görə, yanvarın 1-dən etibarən ilk olaraq icbari tibbi sığorta şimal bölgəsini əhatə edən 20-yə yaxın rayonda tətbiq olunacaq. Aprel ayından isə mərhələli şəkildə ölkənin digər rayonlarında da icbari tibbi sığortanın tətbiqi nəzərdə tutulur. Növbəti mərhələlərdə isə artıq İkinci, üçüncü zonalar daxil olacaq ki, bunlar da aprel ayından başlayaraq iyun ayına qədər ikinci 17 bölgə daxil olacaq, sonra cənub bölgəsi daxil olunacaq və ən sonunda isə 2020-ci ilin oktyabr ayından artıq Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonu icbari tibbi sığorta ilə əhatə olunacaq. Bundan başqa, agentliyin qarşısında duran əsas vəzifələrdən biri regionda ixtisaslı həkim kadr çatışmazlığının aradan qaldırılmasıdır. Bununla əlaqədar Səhiyyə Nazirliyi və Tibb Universiteti ilə danışıqlar aparılır. Agentliyin hazırladığı xidmətlər zərfində isə 3000-dən yuxarı xidmət öz əksini tapıb. Bu xidmətlər vətəndaşlara ödənişsiz şəkildə göstəriləcək. Departament rəhbərinin sözlərinə görə, kosmetik əməliyyatlar, irsi xəstəliklər xidmətlər zərfində yer almayıb. Bundan başqa, agentlik dövlət proqramına daxil olan onkoloji, şəkərli diabet, qan və digər bu kimi xəstəliklərin sığorta təminatını həyata keçirməyəcək. Yalnız dövlət proqramları bitdikdən sonra, əgər müvafiq qərar olarsa, həmin xəstəliklər də sığortalana bilər. Aqil Əsədov, Nərmin İbrahimova, Ağsu, Göyçay, Zərdab, Bakı.